Teneffüste, palatada, səhiyyə işçilərinin cinsi əlaqədə olma iddiaları ilə gündəmə gələn Alaşehir Dövlət Xəstəxanasında növbəti qalmaqal yaşanıb. Bu dəfə təcili tibbi yardım xidmətdə işləyən həkim və tibb bacılarının etdikləri mətbuatın gündəminə düşüb. Belə ki, həkim və tibb işçiləri köpük partisi ediblər. Bu da sosial şəbəkədə yayılıb. Bu görüntüləri Manisa bölgəsinin keçmiş millət vəkili yazar Tevfik Dikər paylaşıb.